Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Avropa Gənclər Parlamentinin Azərbaycanın təşkilatçılığı ilə Avropa Gənclər Parlamentinin 99-cu beynəlxalq sessiyası Bakı 2023-ün Gülistan sarayında açılış mərasimi keçirilib. Tədbiri Gənclər və İdman Naziri Fərid Qaybov açaraq bildirib ki, Avropa Gənclər Parlamenti ilk dəfədir Bakı şəhərində keçirilir. Beynəlxalq sessiyanın gənclərin yeni bilik və bacarıqları öyrənmələri baxımından vacibliyini bildirən nazir, sessiyanın "Təhsil hamı üçün" şüarı ilə keçirilməsinin təqdirəlayiq olduğunu qeyd edib. Fərid Qayıbov çıxışında Azərbaycan da gənclərə və gənclər tərəfindən irəli sürülən təşəbbüslərə hər zaman dövlət tərəfindən diqqət və qayğı göstərildiyini vurğulayıb. Gənclər sahəsində son illərdə keçirilən tədbirlər barədə danışan nazir, sessiyanın komitə iclaslarında iştirak edən nümayəndələrə uğurlar arzulayıb. Artğun mədəniyyət nazirinin müavini Fərid Cəfərov, Gənclər fondunun icraçı direktor vəzifəsini icra edən Qadir Xəlilov Vəseloğlu şirkətlər qrupunun baş icraçı direktoru Burak Deniz, Avropa Gənclər Parlamentinin beynəlxalq ofisinin icraçı direktoru Anya Suprenenko, Almaniyanın Hertie ali məktəbinin professoru Marina Henke, sessiyanın baş təşkilatçıları Rüfət Mir Feyzullazadə və Güldanə Dadaşova, eyni zamanda sessiyanın redaktoru Alin Ələkbərli və sessiyanın prezidenti Realdusylaj çıxış ediblər. Avropa Gənclər Parlamentinin əsas məqsədi gənclərə könüllülük, multikulturalizm dəyərlərini lərinin nəşr olunmasını təbliğ etmək. Eyni zamanda mədəniyyətlər arası dialoq, mübadilə proqramları vasitəsilə müxtəlif ölkə gəncləri arasında körpü rolunu oynamaqdır. Beynəlxalq sessiyada 35 ölkədən 265 gənc iştirak edir. Məryəm Abdullazadə Gün TV